hoşuna geldi? Çok güzeldi, çok. Şükür. Sevindim beğendiğin için. Ne oldu? Niye kanın karaldı? İstersen gedek de, onsuz da yedik de. Kimdi ki o? Sen bu holdingin esas sahibi. Kalkak, bakma oran. Kalkak filan. Gideyim. Bizim hesabı ver. Hesabını sat. Nece yalan sat? Harif ben ödeyim. Sen git maşına gel. Aslan be, siz... Şad oldum sizi görmeye. Buyurun kesin eleşin. Ne sessizsiniz? Sen de benim hesabımı ödemeye layıksın. Ne demeye inandı süre kesmeye? Ayağıma dolaşma Arif. Görürsen mi? Nece çobuz adamdı. Hem zahil, hem de medeniyetsizdi. Yaxşı əsmərim. Gəl içək. Üzündən nur yağan gözəlliyinə görə. Nigar xanım. Axşamı xeyir. Bu nədir ki?
Məni içəri dəvət etməyəcəksən? Hə, əlbəttə. Bağışlayın. Keçin, keç içəri. Nigar xanım, sizi bu vaxt görmək çox təəccüblüdür. Əyləşin. Nə seçirsiniz? Çox sağ ol, heç nə istəmirəm. Ondan daha vacib bir məsələ var. Biraz vaxtınızı alacaq. Hə, əlbəttə. Buyurun, eşidirəm sizi. Xahiş edirəm. Mənə diqqətlə qulaq as. Yəqin eşitmisəm. O gün sinifdə Ümidin vəziyyəti pisləşdi. Onu xəstəxanaya apardıq. Hə, bilirəm. Xəbərim var. Açığı çox pis olmuşdu. Elə Cavad da pis olmuşdu. Həkimlər Ümidi müayinə etdilər. Amma Ümidin xəstəliyi çox ciddidir. Necə yəni? Ümid qan xərçəngidir. Aha. Ah, yiyəcəm mənə. Necəsən, Cavan? Yaxşı. Ümid necədir? Sağaldı? Yaxşıdır. Biraz dincəlsin, gələcək məktəbə. Yaxşı. Cavad, sən get otağı dərsləri belə, yaxşı? Yaxşı. Get. Nigar xanım, xayiş edirəm, ağlamayın. Su istəyirsiniz, gətirim, hə? Səmrə, əzişdirmək istəyirik. Mən heç kimdən düşünməsiliyim yoxdur. Aslana, mesajımız var. Onda sən çatdırasın. Bildin ala? Bildim, yalnızca. Adam, kişi olar. Necə? Dəstik et, ha? Kişi. Necə o? Necə sürüyür? Yaxşı, bəs... Bəs indi həkimlər nə deyir? Həkimlər deyir ki, müalicəsi mümkündür. Təzə ilik köçürülməlidir. Yəni, uyğun bir ilik olmalıdır, hə? Hə. Uyğun ilik tapmaq demək olar ki, imkansızdır. Bunun üçün Ümidin ya bacısı, ya da qardaşı olmalıdır. Bağışlayın suala görə, amma deyəsən, Ümidin atası rəhmətə gedib, düzdür? Arzu, sənə vacib sözlər deyəcəm. Mənə diqqətlə qulaq as. Yatdığım xəstəxanaya getdim. Ümidin xəstəliyin bilmək üçün məndən qan analizi aldılar. Yəni, xəstəliyin genetik olub-olmadığını öyrənmək üçün. Analizin nəticəsindən məlum oldu ki,
Ümit. Ümit benim oğlum değil. Necə yani sizin oğlunuz değil? Çok təəssüf. Bu belədir. Yox. Axı, axı bu necə ola bilər? Xəstəxanada doğum günü benim uşağımla başka bir uşaq dəyişir düşüb. Xəstəxanada həmin günü üç qadın da uşaq dünyaya gətiribmiş. Eşidirsən o məni? Aslana de ki, bir hafta vaxtı var. Cəmi 4 gün vaxtı qalır. Əgər bizim istədiyimizi verməsə, ətrafında hamısını öldürəcəyik. Bəsdir! Bəs yol qəzasında ərinin uşağını itirən qadın necə oldu? Sağ olsun o qadın. Mənə çox kömək oldu. Bir yerdə xəstəxanaya getdik. O da qan analizi verdi. Amma ümid o qadının oğlu deyil. Bəs o bir iki qadınlar? Qadınlardan biri ailəsilə Amerikada yaşayır. Ayda. Bəs o birisi? Mənlə eyni gündə, eyni xəstəxanada. Yatan qadın. Sənsən. Siz... Mən... Necə yəni mənə? Siz nə danışırsınız, Nigar xanım? Arzu, səni başa düşürəm. Amma bu doğrudur. Bəs indi necə olacaq? Mənə kömək etməlisən. Ümid üçün əlimizdən gələni eləməliyik. Mən də xəstəxanaya gedək.
Sen de kana nanesi ver. Ümit, sen de öz uşağın ola bilər. Necə yani? Amerika'da yaşayan ailə xəstəxanada doğuşdan sonra heç gəlməyiblər. Çıxıb gediblər buradan. Gedək mən də. Ana az versən də. Yox. Yox, yox, yox. Xəstəxanaya olmaz. Analiz vermək olmaz, olmaz. Yox, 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 yox. Başa düşə bilmirəm. Niyə? Yox. Çünki Xəzər xəstədir. Başa düşürsən? Xəzər ürək xəstəsidir. Onun ürəyi buna dözməz, Nigar. Başa düş. Olmaz. Xəstəxanaya getmək olmaz. Onda Xəzər heç nə demək. Vaxtı gələndə deyərsən. İstəyirsən, mən deyim Xəzər. Yox. Yox. Mən səni başa düşürəm. Amma xahiş edirəm. Sən də məni başa düş. Çox çarəsizəm, Arzu, çarəsizəm mən. Nigar, mən səni başa düşürəm, Nigar. Amma sən də məni başa düş. Olmaz. Yəni, mən indi xəstəxanaya gedə bilmərəm. Amma söz verirəm, söz verirəm ki, uyğun bir vaxtı mən mütləq xəstəxanaya gedib analiz verəcəm, mütləq. Amma indi yox, başa düşürsən, indi yox. Səni bir neçə gün gözləmək, vaxt itirmək deməkdir Arzu. Ümid çox xəstədir. Mən buna dözə bilmirəm. Başa düşürəm. Ümidçi, mən də çox pis oluram. Amma söz verirəm, indi yox. Biraz keçsin, mənə bir balaca vaxt lazımdır, bir balaca. Xahiş edirəm sənə, Nigar. Başa düş məni. Nigar. Sən deyən kim olsun? Onda otur fikirləş. Xəzərə nə deyəcəksən, necə eləyəcəksən? Mən də gedim ümidlə maraqlanım. Aman Nigar, xahiş edirəm səndən. Bu söhbət aramızda qalsın, yaxşı? Heç kimə demə. Narahat olma. Yaxşı, mən gedim. Ümid məni gözləyir. Yaxşı, necə istəyirsən? Xəzər? Nə olub sənə? Kim eləyib bunu? Bilmirəm. Necə bilmirəm? Şey fikir vermə Şamil dayı. Bu da keçər. Otur. Nə var? Sövkən. Bilmirəm. Nə tanıyanı bilmirəm? Tanımıram. Yaxşı Arif. Thank you.
Şimdi elə bir ürəyinə dampı bizi gözləyir. Axşamın xeyir Şamil dədə. Axşamın xeyir qızım. Nə olub Şamil? Bizi gördün elə bir sevinmədin. Biraz kefsizlənmişəm. Keçin içəri. Xəzər içərdədir. Xəzər? Xəzər nə olub? Xəzər nə olub sənə? Elçin. Yaxşıyam. Şamil nə olub? Bilmirəm. Elə bu vəziyyətdə gəlib çıxıb. Soruşuram deyir bilmirəm. Nə olub Xəzər? Sakitləş. Hər şey yaxşıdır. Sonra danışarım. Aparaq xəstəxanada. Xəstəxanaya lazım deyil. Mən evə apararsız. Amma birazdan. İstəmirəm Cavad mənə bu vəziyyətdə görsün. Fidan, sən Arzuya zəng vur, uşaq yatızdırsın. Zəfər yenə stoldakı lağı sökür. Hə, yaxşı oynayır. Hə. Deyirəm axı, mən olmayanda yanından ayrılmırsan. Sən özün demədin mənə ona qulluq et. Mən qulluq elə dedim. Daha demədim ged onu sev. Sən nə danışırsan, nə sev? Eşidirsən məni sən? Sən kimi ilə sən maraqlansan? Sən boynumu üzərə. Eşidin? Bəlləş dəli. Bəlləş. Qısqanırsan məni. Bəli, qısqanıram səni. Sevirəm. Başa düşürsən? Qışqırma, işitəcəklər. Eşitsinlər də. Yüz dəfə demişəm, üstündə bıçaqdan zaddan gəzdir. Yaxşı şey öyrətməzsən. Gərək xəstəxanaya aparaydıq. İstəmir də. Zəfərə zəng eləyərəm, gedər həkim tapar. Aslan, mənim bir rəfiqəm var. Özü həkimdir. Bəlkə çağırım gəlsin evə. Yaxın adamsa çağır da. Yaxındır. Çağır. Ay, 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 sən də mənə zəng eləyə bilərmişsən. Aysel, necəsən? Yaxşıyam, sən necəsən? Nə olub səsin bir təhər gəlir? Aysel, köməyinə ehtiyacım var. Nə olub sənə canım? Haradasan? Mən indi yoldayam. Bir nəfər qəza keçirib, onu evə aparırıq. Aysel, qurban sənə, mən sənə bir ünvan versəm, ora gələ bilərsən. Ünvanı ver, gəlim. Amma müayinə eləmək lazım da. Hazırlıqlı gəl. Mən evə girim, əşyaları götürüm, gəlim. Sən ünvanı yaz, göndər, yaxşı? Mesajla göndərəcəm ünvanı. Fidan, nə olub? Telefonda mənə heç nə demədin. Cə,
Cavad yatıb. Hə, yatıb. Nə olub ki? Gəl keçək içəri. Yox, nə olub? Xəzər, sənə nə olub? Qorxma. Yaxşı yox. Kəsək də içəri Xəzər. Keç, keç müsələ. Nə olub axı? Keç, keç, danışaq. Keç, gəl. Gəl Aslan. Arif bəy, məsələ həll olundu. Çox yaxşı. Kim eləyib bunu? Yaxşı. Özüvə gəl. Yeri deyil hələ. Aysel deyək, mən baxıram. Ay, gəl canım, xoş gəlmişsən, gəl. Aysildir, həkimdir. Şədol. Bu da mənim ən yaxın rəfiqəm Arzu. Yaxşı, xəstə haradadır? İçəridədir, buyurun, keçin içəri. Hər vaxtınız gəlin. Adınız nədir? Xəzər. Neçə yaşınız var Xəzər müəllim? 30. Rahat olmayın. Elə də pis deyil. İndi dərman yazacağım. O da keçib gedəcək. Nə üçün də həkim dərman? Əzəl ağrıları üçün. Bu zəhmət olmasa alan. Siz xəstənin əlini yuyarsınız, silərsiniz. Sarımaq lazımdır. Yaxşı? Ağzına keçin. Xəzər müəllimə nə olmuşdu? Gecə gələndə evə 3-4 nəfər qabağını kəsib döyüb. Pula görə. Son vaxtlar burada belə şeylər tez-tez olur. Bəs polisə xəbər vermədiniz? Xəzərin əlinə başımızı elə itirmişik ki, polis deyə də düşünün. Qoy bir sağalsın, baxarıq. Aslan. Aysel mənim köhnə qonşumdur. Çoxdandır görüşmürdük. Şad oldum. Mən də şad oldum. Özü dövlət xəstəxanalarından birində cərrah işləyir.
gözü. Niye beni uyatmadın? Şuna rahat olma. Yerinde niye yatmamız? Ne bileyim hele. Hele burada yatıp kalmışam. Sen necesin? Dermanların tesirinden ayılabilirim ki. İndi yaxşıyam. Yaxşı. Sen dincel. Cavad oyanmıyor böyle? Yok hele. Hele uyutmamışam. Sen dincel. Ben sana şorba hazırlayayım. Hı? Ölürüm de sen şorba olsun. Hazırla. Selam size Aslan Elim. Bana kofe ver bir sakın. Başüstü. Ben geldim. Bir de Hüseyin'e denen gelsin yanıma. Hı, yok şuraya. Alo Hüseyin Məllim. Buraya gelebilirsiniz. Aslan Məllim geldi sizi görmek istiyor. Ha ne bileyim, kan da qaradı biraz. Hı-hı. Gelin gel. Doldu. Sağ ol Mahir. Sağ ol. Necəsən, qəhrəman? Yaxşıyam. Sən necəsən? Mən yaxşıyam. Yaxşı Fidan, sən otur. Mən gedim bizim qəhrəmanımıza şorba hazırlayım. Yox, gəl gedeyim, mən sənə kömək eləyim. Ya, sən də dincəl. Gelin, gelin. Nəsə oldu Zəfər? Ha, vəziyyət gərgindir biraz. Nə oldu ki? Qardaşım xəzəri yoxdur. Aha. Yolda qabağın kəsib biləyiblər. Nə danışsan? Kim eləyə bilər ki bunu? Nə bilim, bilmirəm kimdir. Kim ola bilər ki? Ayda. Mənə baxa, indi vəziyyət necədir bəs xəzəri? Pisdə öyrə yaxşıdır. Evdədir? Ha. Ona görə onda Aslan müəllimdə səhəri qanı qaraydı. Salam diyorlar. Salam Hüseyin müəllim. Yaxşıyam, sağ ol, siz necəsiniz? Dağımda. Buradadır, otağında sizi gözləyir. Gəl sən, gəl. Vəziyyət necədir? Vəziyyət yaxşı deyil, gərgindir. Niyə, nə olub? Arif, ilk işini gördüm. Nə iş? Neyini? Ona kəsdiyimiz pulları geri istəyir. O milyonları? Milyonları... Bir də gördüyümüz lahiyanı geri istəyir. İndi o nə istəyir, biz onun istədiyini eləməliyik bəyə. Bir həftə vaxt vermişdim. Dünən axşam
Xəzəri adamları döyüb bizə mesaj çatdırır. 3 gün vaxtımız qalıb sən. Yaxşı, bəs necə indi? Əlbəttə öz bildiyimiz eləyəcəyik. Nə məsləhət görürsən? Arif Lal Şamilin yanına getmişdi. Onu hədələmək üçün. Artıq işin içində Şamil də var. Biz də işimizi tədbirli görməliyik. Sam Boldingin görmək istədiyi bütün işlər əllərindən almaq lazımdır. Lal Şamil köhnə avtoritetlərdən biri. Amma çox köhnə. Bunlarla baş çıxara bilməz. Lal Şamilə dəstək olmalıyıq. Biz. Sən Lal Şamilə belə adam bilməyəsən. Artıq o Lalın dili açılıb. Lazım gəlsə, Şamil bizə dəstək olur. Xəzərin işinə olacaq. Xəzərin işə də belə qalmayacaq səfər. Əlbəttə bağışlamaram. Amma biz onlar kimi sadə hərəkət etməməliyik. Demək belə Şamil. Hər şey də əvvəlki kimi olacaq, hə? Əvvəlkindən daha güclü. Əvvəlkindən daha bədər olacaq. 80-ci illərdə kimi. Lasciatemi cantare con la chitarra in mano. Lasciatemi cantare. 80-ci ilin usulları ilə də işləyəcəyik, hə? Hə, qardaşım. Öz üsullarımızla. Onsuz da nə var, köhnə başlar da var. Sənə dediklərimi unutma. Hayır bir şey. Bugün süftə eləyirik. Süftə bizdən. Bərəkət Allahdan. Allahdan. Hələlik. Allahımın altında. Cavanlar, gedək.